Əziz izləyicilərimiz, hörmətli izləyicilərimiz, hal-hazırda Ağcabədi rayonunun Minaxorru kəndindəyik, Şəhidlər bulağındayıq. Şəhidlər bulağındayıq. 9 şəhidin adına inşa edilən bulaqdayıq. Bu barda material gətirmisiniz dəsən? Bəli, bəli. Nə materialdır? Aqlay? Aqlaydır. Demək təzəndən düzəltməkdən ötəri. Şəkillərin altına vurulur. Şəkil 9 dənə idi, sonra 2 şəhidimiz yenə də. Hə, onlara görə təzədən sökük, təzədən. Təzədən onu söktük, belə. Bəli, bəli, daşın biri bura yığıb, qəşək səliqə. Bəli. Ona görə məcbur olduq. Buranı söktünüz, təzədən o 2 şəhidi əlavə etmək üçün. Yer elədiniz ki, hamı. 2 şəhidimiz də, bəli, burada hamısı bir sınav. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. İndi bu tezliklə elə biləm Allahın köməkliyi ilə inşallah. Pək sağlıq olsun. Deməli, mən belə eşitdim ki, indi həm söhbət oldum. Mən belə eşitdim ki, şəhidimizin anası bu kətdəndir. Düzdürmü? Hə, o iki dənə şəhidi. Şəhidin anası bu kətdən olub. Bu kətdən başqa bir rayona gedib ailə qurub. Siz o anası bu kətdən olduğuna görə, İki dənə də şəhidi əlavə olaraq buranı söhdünüz bir belə ki, o iki dənə şəhidi də burası olur. Çox sağ olun, hörmətli olun. Bəli, çox düz buyurursunuz ki, bəli, iki dənə də şəhid elə bir anası bizim kəndin qızlarıdır. Allah balalarına rəhmət eləsin, Allah hamısının ruhunu şad eləsin. Onun üçün məsləhət elədilər ki, belə mən də dedim ki, laf gözəl, broslu, şiriz. Tez demədilər, biraz tez demədilər, ona görə də məcbur qaldıq, bəli, söküb, təzdəndən 11 şəhidimizin hamısına yer düzəldib, keçək şəkildə. İcazı olar da maşının içində çəkək. Bəli, bəli, buyur. Yorulmayasınız, ay cavanlar, Allah sizdən razı olsun, Allah köməyiniz olsun. Baxın, materialın hamısı gəlibdir. Kəndin cavanları elə kim görür ki, burada iş gedir, artıq hamısı bir-bir gəlir, qoşulur, kömək edir, Allah köməklər olsun. Amin, amin, bunlar hamısı bizim şəhidlərin sinif yoldaşıdır. Elə mi? Dostlarıdır, bəli. Kəlməsiz Allah köməklər olsun, hər şey edirlər. Allah köməklər olsun. Allah ruhlarını şad eləsin. Burada da əlavə olaraq vətən şəhidlərinin şəkilləri vurulur. Allah bütün şəhidlərimizə rəhmət eləsin.